Füzulinin adını daşıyan parkı abadlaşdırıblar, amma adını daşıyan küçəni yox. Şirvan şəhər Çılpaqlı qəsəbə Füzuli küçəsinin sakinləri bildirir ki, aidiyyatı dövlət qurumlarına müraciət etmişik. Amma nə fayda? Baxan yoxdur. Yolsuzluqla yanaşı küçənin zibil də öz zəngini alıb. Media TV Azmedia qrupu problemini dilə gətirən Çılpaqlı qəsəbə Füzuli küçəsinin sakinlərini təqdim edir. Aidiyyatı qurumları dinləməyə də hazırıq. Problemimiz yenə deyirəm ki, mən adım Vidadıdır, Cavadov. Yenə deyirəm ki, bu küçədə yaşayırıq. Problemimiz bizim yoldur. Burada da bu zibilliydi. Daha zibilxana. Burada itlər gəlir doluşur bura. Nə qədər it deyirsə, gecə burada it əlindən çölə bayıra çıxmaq mümkündür. Bu da daha neft burıqlarıdır. Bu daha neft. Gör hansı ölkədə yaşayırıq. Neft qaz ölkəsində yaşayırıq da. Bu da bizim kaçalkadır, burıqlardır. Burada neft çıxır. Onların da yolu o biri yoldur. O yüzden yoldur. Ancaq onların da maşınları əksəriyyəti buradan gəlib keçir. Gəlib keçir. Upravleniyada gedib şikayət eləmişik. Onlar da deyir ki, bizim deyir, o yola biz baxmırıq. Bizim deyir, öz yolumuz var, öz yolumuzda. Nağaraq şlamba qoyaq küçənin başına ki, burıq maşınları bıraxmayaq. Bu elə şey olar. Bizim dərdimiz, sənimiz ancaq bu yoldur, bir də işıqlanma. Xahiş eləyirəm İlqar müəllimlə bizim bu səsimizə səs versin. Bizim bu küçəmizə nəsə bir baxsın. Neçə dəfələrlə şikayətə getmişik də, demişik də. Deyiblər ki, düzələcək, plana salacaq. Axırıncı dəfə getmişəm, deyib ki, plana düşüb. Süzün küçədə düşüb, Rafael Həbbovgilin küçəsi də o küçədə düşüb. Düşübsə, hanı, nə oldu? Bizim yollara bizlər. Bizim xahişimiz olsun ki, yollarımız gəlsin, işıqlanma olsun. Öz gücümüzə düzəltdiyimiz yollardır. 5 il, 6 il bundan qabaq düzəltdiyimiz yollardır. Bu da məhv olunur. İmkanımız da deyil ki, biz asfalt çəkək. Yəni biz eləmişik, məsələn, bu kişi oyları yığışdıq bir yerdə. Getdik 5-6 maşın qum gətirdik, tökdük. Qum da az müddətli olan şeydir. Bir dənə yağışdan sonra qum yenə də yapışır təkərlərə, yenə həmin çaqalaq sökəklər yaranır. Ancaq çarəsi budur ki, asfalt çəkilməlidir normal. Biz demirik Şirvanın maşınları bizdən küçədən keçməsin. Keçsinlər, ancaq yol çəksinlər. Əvvəl yolu çəksinlər, sonra üstündən maşın sürsünlər. Bizim də işlərimiz budur ki, həm onlar qıralansın, həm də biz qıralanıq. Necə də versən Hüseyin ol. Vallahi elə doğulan gündən biz buranı belə görmüşük. Yəni elə paslarla hər vaxtda şikayətlər olunur. Zibillik. Yox, bu zibilliyi təzə tikiblər. Yəni neft idarəsi gəldi. Yəni onlar gördülər ki, burada ikonətdən dayanmalıdır. Özlərinə xatir bunu tikdilər. Buranı özlərinə xatir tikiblər. Zibilliyin qabağa qədər orada görünələr var. Bax. Yəni qırağı o evə qədər orada da ev var. Zibilliyin o başında ev var. Burada burıq var idi, indi köçdü getdi də, burada burıq var idi. Öz burıqlarına görə maşınları buradan getsi, gəlsi deyiblər, buranı verdilər buldozera. Verdilər buranı özləri için. Bu küçəyə baxan yoxdur. Tacı o yerəcən dedi ki, lazımdır, hörmət də eləyək. Bizim de bu küçədə olmayan bir dənə Gredil gəlsin, ya təmizləsin. Dedi bizliydir o küçə. Öz küçələr, görürsən, buranı özlərinə görə buranı düzəltdilər. Ancaq biz qalmışıq belə. Baxan yoxdur. Füzuli küçəsi, Füzuli parkı, Əlbayram, Şirvan şəhərində Füzuli parkı 7-ci parkdır. Şirvan şəhərində o cürlə park yoxdur. Allah kömək olsun İlqar müəllimə ki, o cürlə şərait yaratdı orada. Ancaq bizim küçədə Füzuli adladı. Rəhmət eləsin. O boyda parkı abadlaşdırdılar. Çox sağ olsunlar. Gözəl. Ancaq bizim də küçəmiz o boyda Füzulinin adını daşıyır. Füzuli parkı təşərdə. Burada Füzuli küçəmiz, bu küçə də baxılmalıdır da.